Hürmetli müellimler, her birinizi salam buyuram. Günlerim sizin de idiye müzakere aparabileceğiniz resimlerden biriyle tanış olacağı bu turkidir.com saytıdır. Sayta dahil olduktan sonra ekranda gördüğünüz pencereyle karşılaşacaksınız. İdeye müzakere aparmak için bu hissede öz ideyanızı dahil ediyorsunuz veya sualınızı dahil ediyorsunuz. Kompüterler insan insanlar için faydalıdır mı? Fikrinizi esaslandırın. Nasıl go düğmesinin üzerine klik ediyorsunuz? Sizin sualınız yayınlandı. Siz edit elemekle yeniden onu redakte edebilirsiniz. Redakte edildikten sonra save düğmesinin üzerine klikleyip onu yaddaşta saklayabilirsiniz. Hele ki hiçbir ideye paylaşılmayıp share and invite hissesine klik elemekle siz bakın bu gördüğünüz linki şagirdlerinize gönderirsiniz. Ve şagirdleriniz bura daxil olduqdan sonra artık onlar öz ideyalarını, fikirlerini yazabilecekler. Ve hemsinin bu diğer ideya müzakirəsi için olan saytlardan fark ondadır ki, siz burada deadline, yani son tarix seçebilirsiniz ki, ne vaxt daxil olsunlar ve onlar hansı tarixde saat neçeye kadar daxil olsunlar ve öz fikirlerini bildirebilsinler. Eğer öz iş ideyalarınızı yaddaşda kalmağını istəyirsinizsə, bu zaman login hissəsindən qeydiyyatdan keçin. Login. Burada eğer ilk dəfə qeydiyyatdan keçirsinizsə, Sign App bölməsini istifadə edəcəksiniz. Əvvəlcədən mən qeydiyyatdan keçdiyim üçün Gmail hesabımla daxil oluram. Add ideya hissəsinin üzərinə klikləməklə siz məsələn kimdir? İdeyanı yazın. 7000 bunun için mesela ideya benim fikrimce faydalıdır. Eğer ben fikrimi açıklama daxil etmeye istedim ise add description hissesinden bunu elave edebilirim. Eğer açıklama bu şekilde elave etmeye istedim ise bu zaman gördüğünüz hisseden istediğim daxil o şekli seçmekle şekli əlavə edə bilərəm və save düyməsinə klikləməklə artıq bir ideya əlavə olundu. Add argument vasitəsilə növbəti bu ideyanı dəstəkləyən argumentlər artıra bilərsiniz. Bunu dəstəkləyən bir ideyadır. Save. Və səs vermə vasitəsilə siz bu ideyaya səs də verə bilərsiniz. Sonra növbəti şagird, növbəti bir oxun görürsünüz, plus işarəsi gəldi artıq bunun qabağını. Bu deməkdir ki, bunun belə deyək, təsdiqləyən bir ideya əlavə olunub növbəti. Ad argumentlə eyni fikrə aid və bu dəfə mənfi bir element əlavə edə bilərsiniz. Başqa ideyalar əlavə edə bilərsiniz. Bunları siz şagirdlərinizi necə bölüşəcəksiniz? Bunun üçün share hissəsində sadəcə klik edirsiniz. Bu saytın digərlərindən gördüyünüz kimi fərq ondadır ki, siz burada deadline qoya bilirsiniz, yəni son tarix. İdeya yaza bilirsiniz, ideyanı təsdiqləyən və ya inkar edən argumentlər göstərə bilirsiniz. Həmçinin ideyaya səs vermək mümkündür. Düşünürəm ki, Trikedir saytı haqqında bu qədər kifayətdir. Diqqətinizə görə özə təşəkkürümü bildirirəm.